Rusya imperiyası dağılana kadar hala biz varız, döyüşəcəyik. Çünkü bu əzmin qarşısın, bu istəyin qarşısın heç bir qüvvə kəsəmir. May ayından etibarən Rusiyada ərzaq və maliyyə qıtlıqları başlayacaq. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Ukraynada Təhsil Nazirliyində ekspert kimi çalışan Elxan Nuriyev deyib. Elxan Nuriyev nə qədər paradoksal olsa da Putinin hakimiyyətdə qaldığı hər günün Rusiya imperiyasının sonunu daha da yaxınlaşdırdığını bildirib. Və yenə də oxuyuram, indi bu da Mərkəzi Kəşfiyyat İdarəsindən analitikini oxuyuram, Stanford Mərkəzini oxuyuram. May ayında kütləvi qıtlıqlar başlayır, maliyyə qıtlıqları və ərzaq qıtlıqları başlayır Rusiyada. Avqustdan çevrilir ixtişaşlara, qarşı durmalara və nə qədər də paradoksal olsa, nə qədər gülməli də gəlsə, bayaq da mən yazmışdım ki, Putinin hər gün hakimiyyətdə qalması Rusiya imperiyasının sonun daha da tezləşdirir. Bu mənada o bizə sərf edir, hələ qalsın. Yəni, belə bir fikir də var İlxan bəy, Putini öz komandasında və yaxud da ki, Rusiyanın belə deyək, dərin dövlət maraqları dalıcan olanlar Putini terror edə bilərlər. Bu realdır. Bəli, ona görə gizlənir. Bəli, mən də oxuyuram analitik yazıları. Bayaqları da bir nəfər internetdə çox hörmət elədiyim bir bacı, bir xanım da yazmışdı ki, aylarım Allah onlara lənət eləsin, 70% Putini dəstəkləyir. Mən deyirəm, ay bacı, avtokratik, özü indi laf diktator olub da, tamam, bütün alternativ düşüncənin hamısını bağlayıblar. Heç bir informasiya mənbəsi yoxdur. Cəmiyyətlərdə sosioloji sorğu yollara inanmıyor. Məsələn, mənim Rusiyadan gəlib Bilyap anamarı yoxdur, dövlət dumasının keçmiş deputatı. Ki, Kırım'ın ilhaqına qarşı bir yeganə səs verən oldu. İliyə ilə mən tez görüşürəm. Məsələn, deyir necə olur Rusiyada sosial sorğular? Zəngərlə deyilə, məsələn, filan institutun, fəlsəfə institutunun, tutaq ki, Elmir Akademisi fəlsəfə institutunun sosial sorğular mərkəzidir. Yəni, artıq dövlət tərəfindir. Filan kəs o filan kəs. Nə düşünürsünüz? Putin yaxşı prezidenti, pisdir. O da təbii qorxusuna deyir ki, yaxşı. Bu mənada... Elə bizdə də Zahid Oruzun apardığınız... Elə həmin bir şey. Ukrayna, Rusiyada bilirsiniz hansı proses baş verir bu günlərdə? Rusiyada soyducunun televizora qalib gəldiyi hadisələr baş verir. Yəni bu prosesin qarşısını almaq mümkün deyil. İnsanlar... Az qılıncı kəsər. Bəli. Tək az, elə o cümlədən, yəni elə demək olar, daha çobud da demək olar, çünki insan qarının quludur da əsası. Məsələn, qul ölkəsində, ruslar kimi qullar ölkəsində böyük əksəriyyət qarının quludur.